Respublika prokurorluğuna zəng eləmişəm ki, mənim vəziyyətim budur. Qazın borcu gəlib 300 manata yaxınlaşıb. Evimdə işıq yox, qaz yox. Belə iş olmur axı. Bu qədər haqsızlıq olar. Bunlarda vicdan qurur yoxdur. Bunların əgər insafı olsa bu qədər haqsızlıq olmaz. Oğuz rayon sakini Teymur Hüseynov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi qarşısında ailə üzvləri ilə birgə etiraz aksiyası keçirib. O bildirir ki, özü və həyat yoldaşı xəstədir. Ağciyər, ürək, qanda laxtalanma, nevroz və sər kimi xəstəliklərdən əziyyət çəkirlər. Deyir ki, aylıq müavinət almaq üçün aidiyyatı qurumlara dəfələrlə müraciətlər etsə də nəticəsiz qalıb. Təfərrüatlar, video reportajda. Sənədlər verirəm 50-yə görə, yəni mənim sənədlərimi qəbul eləmir. Dəfələrlə müəyyən bəhanələr qoyurlar, müəyyən sənəd belə keçdi, obrisi elə keçdi, yəni sənədlərimi qaytarırlar. Hal-hazırda barnişlərim ödənilmir. Bir evdə 2 dənə xəstə var, 2 dənə azyaşlı körpə uşaq var, heç birinin, yəni ki, 1 manat da heç bir yerdən gəlimiz yoxdur. Sənədlər də buradadır, yəni ki. Əsəmal polisi də yazmışdır. Sənədlər də buradadır bir dəqiqə. Pensiyamızı düzəltmək üçün kağızları vermişik bir təkə. Bir təkə vermişik. 2 dəfə gəlib qayıdıbdır. Səbəb deyirlər ki, düzgün nəsə yazılmayıb da, elə belə bir şeydir. Düzgün yazılmayıb, bugün də gəlir, başqa bir söz deyirlər. Sağlanma, ağciyərində problem var, ürəyimizdə, süd vəzində problem var, nevrozam, baba bir aydır, bir ay olmaz, skoru gəlir, ağzım burnum əyilmişdir, pis vəziyyətdəyik, yaşayışımız pis vəziyyətdə. Ezamiyalarını ala bilmir hökumətdən. 20 il o işləyibdə ala bilməyibdi. Harada işləyib? Azinko şirkətində. İşləyibdə ala bilməyibdi. Malca götürürəm hal-hazırda, indi də malca götürürəm. Ağciyər problemidir, ürək çatışmamazlıqdır, qanda laxtalanmadır, nevrozdur. Yəni bu problemlər var. Bu problemlərdə dəfələrlə gedirəm burada komissiyada, orada komissiyada keçirəm. Bir sizə pensiya düşməlidir, 50 qrupası verilməlidir. Bu da ki, yəni ki, 50 qrupasını keçəndə hər gün bir bahanə edirlər. Bugün gəlmişəm bura, yenə də bir bahanə ilə istəyirlər yola salsın. Burada qəbulda olmuşam, buradan Tezəldəndən Qaraqarayevə yolladı ki, filan sənət gətirin. Qaraqarayevə gedəndə deyirlər ki, siz gedib Oğuzdan napravleniyə gətirməlisiniz. Oğuzdan napravleniyə gətir, Tezəldəndən Qaraqarayevdən sənəd götür, Tezəldəndən gəl xəstəxanada yat. Bu həmişəki kimi əvvəl də belə təkrar olunubdur. Gəl xəstəxanada yat. Bu iki körpə uşağa kim baxmalıdır? Yaxşı, eləcə gəl uşaqları dövlət götürsün, mənim də 2 ayə malcə eləsin, sağalsın. Mən lazım deyil onun pensiyası. Mənə lazım deyil pensiyası. Azenko şirkətində 2010-cu ildən bu yana işləyirəm. Azenko şirkətində Nazirlər Kabinetin qərarı var. Bayaqları getmişəm Nazirlər Kabinetin qabağına. Deyirəm ki, vəziyyət budur. Nazirlər Kabinetin qərarı var. Bu ezəmi nəyə görə verilmir? 2008-ci ilin mart ayın 1-dən 14 nömrəli qərar bugünə qədər qüvvədədir. Bugünə qədər qüvvədədir. Konkret tələblər hansı tələb getməyək ki? Bax, 10 il əziyyət çəkmişəm, işləmişəm. Onu, o pulu mən götürə bilmirəm. Bugün Pirverdiyev gedib kölgələrdə, kolda, həkdən şirkəti idarə edir. Əşibə o çıxıbdır, elə iş olmur. Konkret 20 il bir dövlətdə işləyib, bir dövlətə vergi verən vətəndaş bugün bu vəziyyətdə yaşamalıdır. Bugün bu kimə müraciət? İnsan hüquqlarına müraciət etmişəm. Sən məktubla məcəl var. Sən niyə məktubla? Birdən çağır denən ki, sən problemin nədir? Respublika prokurorluğuna zəng eləmişəm ki, mənim vəziyyətim budur. Qazın borcu gəlib 300 manata yaxınlaşıb. Evimdə işıq yox, qaz yox. Belə iş olmur axı. Bu qədər haqsızlıq olar. Bunlarda vicdan qurur yoxdur.
Bunların eğer insafı olsa bu kadar haksızlık olmaz. Bakın vatandaş sizin yanınızda kabulde olubdu ve göndermişsiniz Qaraqarayeva. Orada ise başka şey deyiblər. Buna bağlı ne deyiblərsin məllim? Buna bakın hamısı sizin nömrələriniz. Hay Teymur. Buna bakın, bayakları ezamiye meselesini diyeyim. Size bütün kanunvezi izah olunur. Buyur ya, ve siz izah edersin. Yok, bir defa hemen sözler mənə izah olunursa, mən oranı, mən har istesem gedebilirim. Gel içeri, bütün kanunvezi istebiyatlar izah olunub, dövlətin kanunları. Dövlətin kanunu il yarımda. Buyur, buyur, keçik içeri, yine izah olunur. Buyur, gel, gel keçik içeri. Buyur, keçik içeri. Gel, millətleri. Leyla xanım, siz de keçik içeri. Gel, sıra Aydın Hanım, gel.